Bismillahir Rahmanir Rahim. Qurani ailə. Keçən bəslərimizdə ailədə qadının vəzifələrindən danışdıq. Qadınların 3 vəzifəsini qeyd etdik. Qadınların ailədə 4-cü vəzifəsi övlad tərbiyəsidir. İslami tərbiyə sistemində ən önəmli mövzulardan biri övlad tərbiyəsidir. Həm ata, həm də ana bu məsələdə məsuliyyət daşıyırlar. Ata mən hər gün evdən bayırda zəhmət çəkirəm, əziyyət çəkirəm deyə bu məsuliyyəti ananın üzərinə atmamalıdır. Ana da mən hər gün evdə zəhmət çəkirəm, yoruluram deyə övlad tərbiyə etmə kimi bir məsuliyyətdən boyun qaçırmamalıdır. Odur ki, həm ana, həm də ata övladlarının düzgün şəkildə, düzgün formada tərbiyə olunmasında məsuliyyət daşıyırlar. Valideyn övladə sahib olmaqla sanki bir insanın xoşbəxtlik bəxş etmək, səadət bəxş etmək kimi məsələni qəbul edir. Bu məsələnin əsas hissəsi ananın üzərinə düşür. Çünki övlad dünyaya gələn gündən müəyyən bir yaş həddinə qədər daim ana ilədir. Bu demək deyil ki, atanın bu məsələdə məsuliyyəti yoxdur. Xeyr, sadəcə övlad kiçik yaşlarından ana ilə daha çox ünsiyyət tapdığı üçün, anaya daha çox bağlı olduğu üçün ananın bu məsələdə rolu və məsuliyyəti daha çoxdur. Həzrəti Peyğəmbər bu haqqda belə buyurur: "Cənnət anaların ayaqları altındadır." Bu hədisdən iki cür çıxarış etmək mümkündür. 1. Peyğəmbər bütün insanlara xitab eləyərək belə buyurur ki: "Ey insanlar, siz öz analarınıza qulluq etməklə, xidmət etməklə Onlara məhəbbət göstərməklə cənnəti qazana bilərsiniz. 2 övladların behişdəhlindən olmağı yaxud cəhənnəm əhlindən olmağı ananın əlindədir. Yəni övladın xoşbəxtçiliyi, səadəti, bədbəxtçiliyi və qurtuluşu ananın tərbiyəsindən asılıdır, ananın tərbiyəsinə bağlıdır. Övladlar kiçik yaşlarında olar­kən düşüncə rəftər və fikirlərini anadan örnək götürməklə formalaşdırırlar. Amma böyüdükcə, yaşa dolduqca xüsusilə də oğlan uşaqları ictimai davranışlarında atadan örnək götürürlər. Yəni bu məsələlərdə həm atanın rolu var, həm ananın rolu var. Övlad həm atadan örnək götürür, nə isə öyrənir və həm anadan nə isə götürür, öyrənir. Odur ki, biz valideynlər bu məsələdə çox diqqətli olmalıyıq. Məsələn, ida yəni davranışçı valideyn özünün istədiyi kimi övladını tərbiyə eləmir. Övladlar valideynlər olduğu kimi tərbiyələnirlər. Yəni övlad valideyninin ən çox rəftarından təsirlənir, əməllərindən təsirlənir və tərbiyələnir. Deməli, övladlar ilkin tərbiyə ədəb-lərini və ilkin ictimai davranışları anadan öyrənirlər. Dini tərbiyə insanın ilahi fitrətinin kamilləşdirməsindən ibarətdir. Xüsusi və aydın bir proqrama sahibdir. Övlad tərbiyəsində məsuliyyət daşıyan valideynlər həmin bu proqrama tabe olmalıdılar, yəni dinin övlad tərbiyəsi sahəsində dediyi göstərişlərinə uyğun əməl etməlidirlər. Əgər belə olarsa, övlad bəndətlik yolunda uğurla addımladıkca, valideyn də onun əməllərində şərik olacaqdır. Amma əgər valideynin övladının dini və insani təkamülü üçün lazımi olan bütün şəraitləri hazırlamasına baxmayaraq övladlar yenə də günah və batil işlərin ardınca gedərlərsə, artıq valideyn övladının qonaqların da məsuliyyət daşımır. Amma əgər valideyn övladının günaha tərəf üz tutması üçün hər hansı bir şərait yaradıbsa, bilərəkdən ya bilməyərəkdən övladın günahında şərikdir, məsuliyyət daşıyır. Bu nöqteyi nəzərdən övlad tərbiyəsi bu qədər önəmli və əhəmiyyətli bir məsələdir. Çünki sanki insanın özünün xoşbəxtliyi və bədbəxtliyi bu tərbiyədən bu tərbiyənin düzgünlüyündən asılıdır. Qurani-Kərim dini tərbiyənin proqramını loğmanın dilindən bəyan edir. 10 qanun formasında, 10 qanun şəklində. Həmin 10 qanun bundan ibarətdir. 1. Allah ilə yaxşı, gözəl rabitə qurmaq. 2. Valideynə hörmət. 3. Məadı xatırlamaq. 4. Namaz qılmaq. 5. yaxşılıqları əməl etmək və pisliklərdən çəkindirmək. 6. səbirli və istiqamətli olmaq. 7. insanlara məhəbbət göstərmək. 8. təvazökar və sadə olmaq. 9. yaşayışı boyunca orta yolu tutmaq. 10. ahəstə və saçıt söz danışmaq. Bu 10 qanun vasitəsilə cəvan və yeniyetmələr üçün Dini tərbiyənin proqramı müəyyənləşir və aydın olur. Həm fərdi məsələlərə toxunulub bu proqramda, həm də ictimai məsələlərə. İnsan həm öz Allahı ilə lazimi münasibətlərə diqqət etməlidir, həm özü ilə lazimi münasibətlərə diqqət etməlidir, həm də özündən başqaları ilə, yəni başqa insanlarla olan münasibətə. Hər üç formada olan münasibətə bu on qanunnda yer verilib. Hodurçu valideynlər, həm atalar, həm analar övladlarına bu ədəb qaydalarına yiyələnməkdə kömək göstərməlidilər. Onları həmin bu on qanunun göstərdiyi formada və mərhələdə tərbiyələndirməlidirlər.